Mən bir şey soruşmaq istəyirəm Əfayət xanımdan. Əfayət xanım, ne düşünürsünüz? Bəs yaxşı, sizi bildik 8 bacı qardaş, bir bacınız da onun yerini bilirdi. Nəcəb sonra getmədiniz ardınca Türkmənistana? Anam sağ olan vaxtı getdi, 2 dəfə, 3 dəfə getdi deyirdi. Rəhmətə gedəndən sonra... Elə ana getməliydi, nə olardı? Bacı da var, qardaş da var. Niyə heç biriniz getmədiniz, bir qapısını döymədiniz? Kör-körana götürüb qızı vermişdiniz. Bəlkə peşman oldu ki, mənim atam... Gəlin Aytən xanım, gəlin, gəlin. Aytən xanım hər saatin tamamında xəbər oxumağa gedir radiolarımızda. Ona görə də tez-tez gedir, gəlir. Gəlin, əyləşin. Ananız nə deyirdi gedib gələndə? Razı idi mi? Yeri yaxşı idi mi? Yaxşı idi. Balaları var idi mi o vaxt gedəndə? Anan neçə ildən sonra getdi bacının alınca? Belə bir il sonra getdi. Bir il sonra getdi. Sonra da getmədi. Yo, getdi. 2 dəfə, 3 dəfə getdi. Nə işlə məşğul olurdu? Gəldi dedi ki, bacınız orada nə işlə məşğuldu? Belə qaynənəsi ilə bir yerdə idi, qaynatası da. Övladlar var idi onda. Bəli, var. Neçə övladı var idi? Onda 2 dənə idi. İki övladı var. Bu qız deyəsən belə dilsiz ağızsız qız olub, yəni fağırınız olubdur. Sakit olub, hə. Elə ona görə də başına gözünə döyüb yola salmışı çıxıb gedibdir. Afar xanım, son 35 ildə indi axtarırsınız bacınızı. 35 ildə keçib üstünə indi başlamışsınız axtarmağa. Yox, elə, valla oradan elə bilsən ki, Qazaxıstanda adam var idi, bu Binəqədidə yaşayırdı. Ondan elə bilsən ki, hal bilirdik. Yaxın deyirdi, məsəl, belə deyir, Bazarazada gəlirdi, orada aynınıza satırdı. Orada görürdü, mən ondan elə bilsən ki... Elə bil, Əfqanistanın Qəndahar vilayətidir də, deyir, orada adam var. Bu telefon əsri, 21-ci əsrdə, Fahid xanım, sizin də evdə mobil telefonlar var, şəhər telefonları var, hər şey normaldır. Siz bir dənə telefon götürə bilməmişsiniz? Aytən xanım, siz bilirsiniz biz nə böyük bir problemlə rastlaşırıq Türkmənistanla bağlı. Aytən xanım, yəni xəbər yox. Hətta elə yerlərdə yaşayırlar ki, bizim gedən qızlarımız bəzən elə yerlərə köçürlər, düzdür. Məsələn, deyək ki, mərkəzdə yaşayanlar, sivilizasiyaya yaxın olan insanlar da var. Amma elələri var ki, heç onların pasportları, qeydiyyatları. Heç kəsin xətrinə dəyməsin, heç kəsin xətrinə dəyməsin. Ana ki, Orta Asiya Respublikalarının vətəndaşlarına övlad verir, o anaların mən sadəcə sifətinə baxmaq istəyərdim. Niyə? Birincisi... Ənənələr başqadır. İkincisi, siz baxın, onlar elə çoxu, yəni mən hamısına hörmətlə yanaşıram, bəli, bizdə müəyyən, bəli, əməkdaşlıq və s. bütün bunlar aydındır, var. Amma vətəndaşların saxlanma şəraitini, mən özüm də, mən atam da olub dəfələrlə, Özbəkistanda da olub, Qırğızıstanda da olub və s. Yəni orada hətta paytaxtın özü çox üzr istəyirəm, yəni elə bil ki, rayona gəlmişsən. Azərbaycan hansı rayonundasın? İndi payitaxt elədirsə, siz təsəvvür eləyin. Yəni, mən nəyə demək istəyirəm? Hətta bizim internet əlaqələrimiz ola bilmir. Hətta onlarla Skype bağlantısına girə bilmirik. Hətta onlarla telefon bağlantısına çox çətin olur bəzən onlarla girmək. Telefonu bəzən görürsünüz ki, heç tutmur. Haradasa tutur, haradasa tutmur, danışa bilmir. Bizdə geri zəkalı analar var. Deyirəm, bəli, sözümün üstündə dururam. Geri zəkalısınız. Əgər siz 15-16 yaşında qız uşağınızı yekə kişilərə və yaxud tanımadığınız adama tək deməsinlər ki, qız evdə qalıb ərə verirsiniz. Geri zəkalısınız siz. Siz övladlarınızın həyatını sadəcə atırsınız zibil vedrəsinə. Mən inanmıram ki, 15-16 yaşında qız gedir, hə, həvəsə düşür, eşq vurur başına, yeni yetmədir. Uşaq qayğısı gələndə, tək qalanda artıq başlayır bütün bu problemlər. Mən, Aytən xanım, siz deyirsiniz, üzr istəyirəm, burada eşq məsələsi yoxdur. O, mən hətta şübhə edirəm ki, o necə olub ki... Kör-körana olub, burada eşqdən də söhbət getmir. Əvvəla bu qızın 26 yaşı olubdur. Yox, indi təzə-təzə köçəndə olur da indi. Özdə, mən orada yaşamışam. Axı, bilirsiniz, Aytən xanım, heç adam, heç elçi də gəlməyib. Elə gələn kimi yığıncaq edib veriblər bu qızı. O, bəyi görməz ki, eşqdə yaşayar. Yəni, nə bəyi görürdü, həcəcə? Oturan kimi necə alır oldu, satıldı uşaq. Bəziləri yaşlı nəsildə otururlar, elə fəxirlə deyirlər ki, mən həyat yoldaşımın üzünü toya qədər görməmişəm. Çox nağıq yerə görməmsən. Ona görə sən beləsən, ona görə sən uşaqlarda təsir verməmişsən. Heç onlar dilini də başa düşmür bir-birini. Yeməkləri də bizim üzrəm. Bir şey ola kimi, hacı, baxın, baxın, baxın. Gəlin onu o müqayisəni eləməyək. Çünki hər kəsin, hər yerin bir ənənəsi var, bir qaydaları var. Onların ki, özünə görə xoşdur, bizim ki, özümüzə görə xoşdur. Yəni, biz sadəcə olaraq, Aytən xanımın deməkdə də oldu ki, yəni, bir tanımadığımız, bilmədiyimiz yerə gedir adam. Birisi Zahar bəy, Aytən xanım... Təbii ki, emosiyaların başa düşmək olur, çünki anadır. Amma həqiqətən burada bir həqiqət var ki,
Əgər bir insan Azərbaycan bölgələrindən söhbət gedir, cənubdan, qərb, şərq fərqi yoxdur. Bir qız alırlarsa, biz qız veririksə, orayla maraqlanır. Hələ bu bölgədir, bu bir ətrafdır, bu bir regiondur. Adətənələri ilə maraqlanırıq, yani orada yeməkləri ilə maraqlanırıq və bizim qızımız o evə getdi və biz qızı alandan sonra nə işlə məşğul olacaq? Hələ yeri gəlmişkən Əli balamıza deyim, indi o məsələyə qayıdacağım. Baxın, yadıma düşür. Əli, burada siz bir dəfə soruşdunuz, nə işlə məşğulsuz? Dedi, mən bərbərli ilə məşğulam. Mən elə yadıma düşür. Bugün burada biz həqiqətən bir vasitəsi rolu oynayırıq və biz bu mesajla insanlara çatdırıq ki, bu cahillik devri deyil, 7-ci əsr deyil, bir cəhalət girdabına düşməmişik və qoy mənim qızım evimdə qalsın, tək ki gözümün yanında qalsın. Nəinki bədbəxt olsun. Nəinki geçsin bədbəxt olsun, yuvası bəlli deyil, yurdu bəlli deyil və çox gözəl məsələyə toxunduz. Yəni bu günləri zamanında bir tibb bacısı yetişdirmək üçün və yaxud bir məşğuliyyətlə maraqlı peşələrlə məşğul olmaq üçün biz qızlarımızı buna yönəltməliyik. Nəinki, indiki zamanda bəzən görürəm, regionlara, rayonlara girəndə qız 7-də, 8-də oxuyur, soruşurlar ki, hə, inşallah bunu ərə sağ-salamat verək falan. Niyə ər düşünürsünüz? Niyə ailə düşünürsünüz? 7-ci sinifdə oxuyan uşaq elm düşünməlidir, savad düşünməlidir, təfəkkür düşünməlidir. Yəni, bu çox önəmli məsələdir. Digər tərəfdən, problem deyil. Uşaqlar var ki, doğrudan da onlarda oxumaq alınmır. Girmir də başına elm. Qızlara dərzili öyrədin, xalçı toxumağı öyrədin, çorab toxumağı öyrədin, birinə öyrədin bu adamın əlində bir peşəsi olsun. Övrətlərinin yanınıza dayanmadan evlilik barəsində danışırsa, əlbəttə ki, uşaq orada təhsilə yox, evliliyə yönələcək. Yox, dünən bizim studiyamıza bir qız gəlmişdi. Ərə gedib, ədəli, dədəli, qayda ilə, qanunla həyat yoldaşını tok vurub öldürüb. İki uşaqla qalıb belə, oxumusan, yox. Ailə təhsil aldın, yox. Peşən var, yox. Zahar tamamilə deyil ki, gün ərzində 3 dənə demirəm, 3 dənə şalvar balağı biçsə, artıq onun gündəliyi. Ən azı, ən azı. Balalarının artıq pulu var. Saç kəssə, elə kətdə bir 5-6 adamı qadının saçını kəssə, hərəsi 10 manatdan, 12 manatdan versə, 15 manatdan versə, indi kənd yerdə də. Bu adamın ən azı gündəli çörək pulu çıxacaq, yoxsa yox. Elə deyil. Bəs, necə? Sənin bacını eləyirdi. Halklar da tikirdi, toxuyurdu da. Nəsə oldu da, kim elədi bilinmədi, valla. Afayət, Afayət, sizə bir şey demək istəyirəm. Sizə bir xəbərim var, Afayət. Necə, mən bacımı görmək istəyirəm, xaiş edirəm.